aprelin 9-unda Borispol Hava Limanında özünə yetirdiyi xəsarətdən sonra dünyasını dəyişən qanuni oğrunun sirli görüşünün təfərrüfatları. Lotu Dadaş Bakının ən tanınmış avtoritetlərindən biri olan Hikmət İbrahimovun ailəsində doğulub. Hikmət İbrahimov dövrünün ən nüfuzlu avtoritetlərindən biri kimi tanınır. O, 1937-ci ildə anadan olub. 2004-cü ildə xəstəlikdən vəfat edib. Mərhum qanuni oğrunun evində indi böyüyən yeganə övladı Hikmət adını daşıyır. Dadaş qanuni oğru adını 2000-ci ildə 27 yaşında alıb. O, ilk məhkumluğunu 2002-ci ildə yaşayıb. Dadaş İbrahimov xuliqanlıq maddəsi ilə 1 il 5 ay azadlıqdan məhrum edilib. Sonuncu dəfə 2011-ci ilin iyununda Sankt-Peterburqa getmək istəyərkən narkotik maddə ilə həbs edilmişdi. Moskvanın Meşanski rayon məhkəməsinin hökmü ilə 4 il müddətinə azadlıqdan məhrum edilən qanuni oğrunun sroku 2015-ci ildə daha 11 ay artırılmışdı. Buna səbəb kimi onun Krasnoyarskda cəza çəkdiyi 17 yaşlı koluna telefon keçirmək istəyi olub. Rəsmi qaynaqlarda onun telefonu keçirmək müqabilində türmə əməkdaşına rüşvət olaraq öz saatını təklif etməsi kimi izah edirlər. 2015-ci ilin yanvarında Ədliyyə Nazirliyi qanuni oğrunun Rusiya ərazisində qalmasını arzu edilməz olması barədə qərar vermişdi. Bu səbəbdən cəzasını bitirib azadlığa çıxan kimi polis nəzarəti altında onun Moskvanın Domodedovo aeroportunda Azərbaycana deportasiya olunmuşdu. Amma o Bakıdan dərhal İstanbula gedib. Məlumata görə Dadaş Rövşən Lənkəranskinin Sumqayıtda smötriyaşı olan adamını haqsız yerə cəzalandırdığı üçün Sxotqaya çağırılıb. Rusiya mənbələri o zaman xəbər vermişdi ki, Dadaş İstanbuldakı bir kafedə Lənkəranskinin keçirdiyi Sxotqada iştirak edib. Bu görüşdə onun Rövşən Lənkəranskinin imzası olan Pragonu niyə tanımadığı barədə soruşulub. Bu Sxotqada nə baş verdiyi haqda iki versiya var. Birincisi budur ki, Lənkəranski izahla qane olmayıb və Dadaşın qanuni oğru adını dayandırıb. Bu isə Lotu Dadaş üçün ölüm hökmünə bərabər sayıldığı üçün o, İstanbuldan Borispol Hava Limanına uçub. Burada sonradan üzə çıxan video görüntülərdən də təsdiqləndiyi kimi bıçaqla canına qəsd edib. Ona yaxınlaşan polisi isə yaralayıb. Daha bir versiyada var ki, Lənkəranski onu mərhum atasının adına hörmət əlaməti olaraq bağışlayıbmış. Lotu Dadaş 2013-cü ildə öldürülən Dirxasına loyal mövqeyi ilə tanınan Azərbaycanlı qanuni oğrulardan biri idi. Onun Lənkəranskinin qanundan kənar elan etdiyi Lotu Qulinin oğru adının bərpası ilə bağlı Ded Xasanın məktubunda da imzasını qoyduğunu unutmayaq. Lənkəranski ilə düşmənçilik edən Ded Xasanın qətlindən sonra ona yaxın olan Azərbaycanlı qanuni oğruların da yarpaq tökümü başladı. Onlar bir-birinin ardınca öldürülürdülər ki, bu qətillərdə də Lənkəranskinin adı hallanırdı. Lotu Dadaş həbsdən çıxandan sonra faktiki təklənmiş kimi görünürdü və gözlənilənlər də başına gəldi.